Yevlaqda ölümlə nəticələnən yol qəzası baş verib. Hadisə Aranın Yeçevir avtomobil yolunun 11-ci kilometrliyində qeydə alınıb. Aran qəsəbəsi istiqamətində hərəkət edən Mercedes-Benz markalı minik maşını qarşıdan gələn VAZ-2107 markalı avtomobilə çırpılıb. Toqquşmanın ardından VAZ-2107 alovlanmağa başlayıb. Hadisə yerinə Fövqəladə Hallar Nazirliyinin yanğından mühafizə hissəsinin avtomobili və canlı qüvvəsi cəlb edilib. Alov söndürülsə də VAZ-2107 tamamilə yanaraq dəmir yığınına çevrilib. Qəza nəticəsində avtomobildə olan sərnişinlərdən biri həyatını itirib. VAZ-2107-nin sürücüsü Allahverdi Həsənov, sərnişinləri Naibə Həsənova və Qədim Həsənov müxtəlif dərəcəli bədən xəsarətləri alıblar. Yaralar Mingəçevir şəhər mərkəzi xəstəxanasına yerləşdiriliblər. Onlardan Naibə Həsənova həkimlərin səyinə baxmayaraq xəstəxanada dünyasını dəyişib. İlkin ehtimala görə qəzaya səbəb Mercedes-in VAZ-2107 markalı avtomobilin hərəkət zolağına çıxması olub. Cəmilə Səfərova, Şamxal Cəlloğlu, Fəzail Səfərov, Səs TV, Yevlax.